anlaşılmazlık olup, kapını aç, her şeyi başa salım. Saman, bilirəm, mən də səhv eləmişəm, sən kapını aç. Saman, vallahi eğer kapını açmasan, vurup kapını sındıracağım. Mən sənə ciddi deyirəm, Saman. Ana. Yaxşı kızım, yaxşı. Otağın dayan. O birisi açarını tapdım. Sağ ol kızım. Gel içeri. Bəs Saman hanı? Saman! Ya haber Fəzil, Saman senin orada ne işin var? Mehtap gelip çıktı. Düş aşağı Saman. Gel bura, senden uçmak istiyorum. Meğer istemirdin, sana cevap vereyim. Burada çok güzel mənzara var, gel bura. Xayiş eləyirəm, düş aşağı sürdü. Hiç güneşin qara rəngdə olduğunu görmüştün. Buradan uçmağın ayrı bir ləzzeti var. Saman! Görürsən, çok rahatdır. Sadece gerek gözlerini yumasan, vəssalam. Saman, uşaqlıq eləmə, düş aşağı. Baxın. Babacan, bir de 300 ver. 300. Babacan, bu sizsiz. Saman, oğlum. Babacan, axı siz ölmüştünüz. Benimle danışan onun ruhudur. Yani o da öldü. Bu Allah'ın iradesinden asılıdır. Babacan, bura haradır? O mənim axı. Bəs, mən... Sizin burada ne işiniz var? Oğlum, bu ne beladı başına getirmişsin? Hə? Babacan. Xahiş edirəm, qoyma o ölsün. Sən Allah'ın verirəm, qoyma o ölsün. Mənim əlimdən heç nə gəlmir. Babacan, hacı. Mənə kömək elə, xahiş edirəm. Babacan, babacan. Bu ne deməkdir? Bu o demeydi ki, o da senin kimi ölümle yaşam arasında kalıp. Seni Allah'a and veririm, kömək elə, qoyma ölsün. Eğer elimden gelen bir şey olsaydı böyle hacı, yine de onun için hiç ne eleyebilmezdim. O en büyük günahlardan birini törədib. Axı o neyiniyib, hə? İntihar eləyib. Vələ təqtulu ənfusakum. İnnəllâhe kânə bikum rəhimə. Ve men yef'el zalika udvane ve zulme fesevfe nuslihi nara. Özünüzü öldürmeyin. Hakikaten de Allah size karşı merhametlidir. Her kim düşmançılığı ve zulmelemeyle bu işi özü için reva görerse, biz onu tezliyle cehennem oduna taşıyık. Ay Allah. Yani doğrudan hiç nelemeyi olmaz. Saman oğlum. Yani doğrudan ona kömək eləmək olmaz. Saman oğlum. Kaş mən öləydim, ancaq səni belə bir halda görməyəydim. Eğer doğrudan da onun vəziyyəti mənim kimidirsə, bəs niyə gözlərini bağlayıblar? Niyə el ayağını bağlayıblar? Axı niyə o danışa bilmir? Niyə bizi görə bilmir? Eğer gözləri açıq olsaydı belə, o yalnız səni görə bilərdi hacı. Mən sənin müvəkkilin olan mələyəm. Səndən başqa heç kim məni görməlidir. Onu törətdiyi çox böyük günaha görə bəndə çəkiblər. Kim ki özünə qarşı belə zülüm eləsə, ruhu heç vaxt əzabdan qurtulmayacaq. Axı bu nə müsibətdir ki, sən öz başına gətirdin Saman? Axı bu nə iş idi ki, sən gördün? İlahi, ona ikinci bir fürsət ver. Eğer benim ömrümden nesə qalıbsa, menden alıp ona ver. Qoy o yeniden öz hayatına qayıtsın. İlahi, ona kömək ol.
Səttarıl uyub və qaffarıl zunub. Bilirəm, o çox böyük bir günah törədib. Amma sən onu bağışla. İlahi, bilirsən ki, o qəlbən səndən uzaq deyil. Ürəyi təmizdir. Əgər o bir səhv eləyibsə, öz rəhmət qapını onun üzünə bağlama. Onun üzündəki məsumiyyətə baxıb günahından keç, İlahi. Onun belə bir iş törətdiyinə görə qorxuram mənim də günahım olsun. Ola bilsin ki, mən onunla çox sərt davranmışam. Allahım, bizi öz dərgahından naumid qaytarma. Sənə şükürlər olsun, Allahım. Xanım, oğlum gözlərini tərpətdi. Xeyr, xanım. Heç bir dəyişiklik olmayıb. Vallahi özüm gördüm, o gözlərini tərpətdi. Xanım, əgər özünüzü ələ ala bilməsəz, məcbur olub sizi buradan çıxartmalı olacam. Nəzərə alın ki, burada başqa xəstələr də var. Əgər o nə vaxtsa ayılsa, aparatlar bunu mütləq göstərəcək. Samancan, Saman, qurban olum sən oğlum. Mənəm, ananam. Əgər səsimi eşidirsənsə, sən Allah gözlərini bir də tərpət. Anan sənə qurban olsun oğlum. Nə olar, gözlərini tərpət. Allahın rəhməti ona şamil olundu. O artıq qayıdır. Fətta, onu artıq həyata qaytarırlar. Bu sənin axtardığın həmin o fürsətdir. İlahi, sənə çox şükür. Qulaq as. Bəlkə də o sözlərini lazım adamlara çatdıra bilər. Tələs! İlahi, sənə min şükür. Babacan, qorxma. Qorxma, bu mənəm. Sən indi diriləcəksən. Yenidən öz həyatına qayıdacaqsan. Diriləcəm? Məyər ölmüşdüm. Bura haradır? Qulaq as. Sən komadaydın. İndi isə ayılırsan. Başa düşürsən? Komadaydım. Niyə? Mənə qulaq as. Vaxtımız çox azdır. Diqqətlə mənə qulaq as, gör nə deyirəm. Sən indi öz babanı da xilas edə bilərsən. Afaqdan başqa əvvəllər mənim Şərif adında bir arvadım olub. Başa düşürsən. Bunu gedib Sadiqə deməlisən. Ona aid sənədlər bir məktubun içində namaz otağımda mənim səccadəmin altındadır. Başa düşdün? Ancaq çox təəssüf ki, atan o məktubun yerinə öyrənib. Atan gedib o məktubu tapmamışdan qabaq, o məktub Sadiqin əlinə çatmalıdır. Başa düşdün? Saman! Saman! Namaz otağı! Sadiq! Məktub! Sadiq! İlahi, sənə çox şükür. İndi o bizi görə bilir? Yox, hacı. Artıq görə bilmir. Ki... Sakit, sakit ol, sakit. Siz kimsiz? Ananı tanımırsan. Ne oldu? Mən niyə buradayam? Başına nə bəla gəlib? Özün görürsən də, hacı. Heç nə xatırlamır. Bu nə deməkdir? Yəni, mənim dediklərimi də xatırlamır? Bu da buxar oldu, üçlü getdi. Bilmirəm. Hansı hadisələrin baş verəcəyini bilmirəm. İlahi, insafına min şükür. Kərəminə min şükür. Bu qapını da üzümə bağladın. Hacı.
Deyə sən yenə də kimin bəndəsi olduğunu unudub, öz ipini verdin şeytanın əlinə. Nə tez unutdun? Axı, biraz bundan əvvəl Allaha yalvarırdın ki, sənin ömründən nə qalıbsa alıb, bu günahkar nəvənə versin. O artıq sağdır. Sən yenə naşkürlük eləyirsən? İş bura çatandan sonra mənim kimi günahkarın duaları qəbul olunmağa başladı. Dualarıma amin deyən bir mələk tapıldı. Dualara amin deyən mələklər həmişə var. Necə ki, Allahın hər zaman öz bəndələrinin üzünə açıq olan rəhmət qapısı var. Əgər Allahın mərhəməti olmasaydı, mənim kimi mələk heç vaxt səni müşayiət eləyib çətin anlarında bu cür köməklik eləməzdi. Elə mən də bunu deyirəm də. İndi ki, Allahın mərhəməti bu qədər genişdir. Bəs onda nəyə görə əməlli başlı mənə şamil olunmur? Bəs onda niyə mənim bağışlanmağım və cənnətə getməyim haqqındakı dualarım qəbul olunmur? Ona görə ki, sənin boynunda başqa insanların haqqı var. Allahın mərhəməti sadəcə bura kimi sənə şamil olunub. Elə bir şərait və fürsət yaradıb ki, sən gedib şərfədən halallıq ala biləsən, bağışlanasan.